Biz My Production olaraq Respublikada ilk uşaq rəqs festivalı, ilk uşaq mahnı festivalı və uşaq dilini yetmələri inkişafına öz dövbəmizi verməkdəyik. Əvvəla hamınıza təşəkkürümü bildirirəm ki, dəyərli vaxtınızı ayırmışsınız bizə görə. Təşəkkür edirəm. Bu günlərə ən çox təbriklər uşaqlara düşür. Bu günlərə demək olar ki, onların bayramıdır. Mən demirəm ki, biz Azərbaycanda hansısa kanal olmuyor, bir iş görürük, Hollywood sayılı film çəkirik. Amma Azərbaycan səviyyəsində bu günləri heç kimi eləmədiyi bir iş görürük. Uşaq mazirə filmləri yalnız paylarına çıxmaqdır. Əlbəttə ki, bu işdə bizə kömək olan yer-yetmə aktorlarımızı minnətdarıyıq. Onların valideynlərindən minnətdarıyıq. Ki, bizim üçün bu şəraiti yaradırlar, bizə dəstək olun. Təşəkkür edirəm bütün valideynlərə. Sağ olun. Bəncə artıq vaxtı, o qırmızı xalça üzərindəki həyəcanı siz də yaşamalısınız. Beşinci məhəllə filmində Raul və Kazım obrazını canlandıran Oğuz İbrahimov və Elcan İbrahimov. Thank you.
Tamamilə doğrudur. Mən keçən iclasda vurğulamışdım. Əgər biz bu günləm şirkət olmaq barəsində fikirləşiriksə, mütləq doğru adımlar atmalıyıq. Bəli, bəli, mən də razıyam. Aha. Dedim ki, özüm aparım. Yox, vermirəm, özüm aparım. Ver, mən də aparım. Kesin də bitsin aparmışdım. Çox-çox üzr istəyirəm. Bu mənim yadımdan çıxıb sizə bildirmək. Mən sabah işdə olmayacağım. Mənim yoldaşım qonşularla birgə Madridə futbol izləməyə gediblər. Narahat olmayın, mütləq o biri gün mən hər bir şeyi qaydasına qoyacağım. Çox sağ olun, təşəkkür edirəm. Uşaqlar, dalaşmayın.